بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين واللعن الدائم على أعدائهم أجمعين آمين يا رب العالمين. عزيز مؤمنلر عزيز زهرة TV izleyicileri her birinizi selamlıyorum. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah tebareke ve teala dualarımızı kabul etsin, işlerimizde müvaffakiyet bahş etsin ve bizi Ehl-i Beyt'ten dünyada ve ahirette ayrı salmasın. Zehra TV üzvülerine teşekkür ederim. Bana da fırsat verdiler. WhatsApp üzere ve televizyon vasıtasıyla sizlerin hizmetinde olan, inşallah çalışıp Kur'an-ı Kerim'in hem suresinin kısa şekilde izahını vermeye çalışacağım. Qoy bu söhbətimiz faydalı olsun. Her bir insan, Ehl-i Beyt dostları, Müslümanlar, insanlar bu söhbətdən faydalansınlar ve bu söhbətin savabını hediye edirəm Mövlamız İmam Mehdi Accelallahu ferecehu şerif mehzerine. Allah tebareke ve teala bizi Ehl-i Beyt'ten ayrı salmasın. Bugünkü günlerde dünyanın her bir yerinde Müslümanlar eziyet çekirler. Müslümanlar zulüm ve eziyet arasında altında kalırlar. Allah Teala din uğrunda, vatan uğrunda şehit olanların ruhunu şad etsin. Bütün dünyada, İslam dünyasında Ehl-i Beyt dostları ki, düşman tarafından katla getirilirler. Allah onların ruhunu şad etsin, yerini behiş karar versin ve inşallah onlar Allah'ın yanında, Ehl-i Beyt'in yanında huzurundadılar ve büyük məqama nail olublar. Ve Qarabağ'da da olan şehitleri, Azerbaycan şehitlerinin Allah ruhunu şad etsin. Allah İslam dünyasına mənfi fikirde olan ve bugüne kimi de Ehl-i Beyt dostlarına zulm edenlerin Allah belasını versin. Mən Həmd suresinin tercümesini etmek ve bu surenin değerini, fəzilətini siz əzizlerin dikkatine çatdırmak istedim. Fatiha suresi Kur'an-ı Kerim'in əsasıdır. Peygamber sallallahu aleyhi ve aleyhi buyurdu: İnne li kulli şeyin əsasən və əsasül Kur'an El-Fatiha. Veyahut bir hadiste deyirik Suratul Hamd. Her bir şeyin esası var. Kur'an-ı Kerim'in esası Fatiha suresidir. Hamd suresidir. Allah tebareke ve teala her bir şeyde şefa karar verir. Bal arısında şefa karar verir. Yediğimiz bugünkü gün meyvelerde şifa karar verir. Birçok şeylerde. Ama Allah Peygamberi vasitəsilə bizə çatdırır. Allah Fatihə surəsində şifa qərar veribdir. Hər kəs bu surəni oxuyarsa Allah ona şifa verir. Fatihə surəsi elə bir kəlmələr, elə bir sözlərdir ki, Allah təbarəkə və təala bu sözləri bəyənibdir ki, bəndəsi onunla hər gün danışanda bu surədən istifadə etsin. Fatihə surəsi həqiqətən Qur'an-ı Kerimin özəyidir. Fatiha surəsində Kur'an-ı Kerim'in bütün məzmunları və mənası cəm olmuşdur. Və Allah bu surəni bizdən istəyibdir ki, namaz qılarkən bu kəlmələri dilimizə gətirək. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bağışlayan və mehriban Allah'ın adıyla. Hər bir iş insan başlayarkən niyyəti var, hədəfi var. Bu surəni Allah elə Qur'an-ı Kerim'in də başlanğıcı qərar verdi. Allah'ın əmrinlə Qur'an-ı Kerim cəm olubdur. İnna aleyna cəm'əhu və Qur'anə. Qur'anı cəm etmək və onu oxumaq Allah buyurur bizim öhdəmizdədir. Və Qur'an-ı Kerim'i tərtib etdirdi. Peyğəmbərə göstəriş verdi. Böyük surələri, kiçik surələri cəm etsin. Hamsını yerləşdirsin. Və Allah təbarəkə və təala əmr etdi ki, Fatihə surəsini elə əvvəldə qərar versin. Qur'anın açılışı və Allah'ın kəlamının başlanğıcı qoy Fatihə surəsi olsun. Fatihə surəsində
Allah bizlerle danışır. Ve her bir iş Allah'ın adıyla başlamasa, Peygamber salavatullah buyurdu ki, Allah o işe bereket vermez. Eğer bir insan işinin bereketli olmağını istiyorsa, güzel olmağını istiyorsa, Fatiha suresinin əvvəlində olan Bismillahirrahmanirrahim'i diline gətsin. İnsan sökənəcəyi yer gərək möhkəm olan, biz rəhman olan, bağışlayan, mehriban olan Allaha sökənirik. Bax, həmd-i surə bu qədər gözəldir. Allahın adı ilə başlayıram. Allahın adı dedikdə Allahı göstərən əlamətlərlə başlayıram. Allahın xaliq olduğunu, yaradan olduğunu, xaliq Allahın adıdır. Allahın yaradan olduğunu biz necə görürük? Onun yaratdıqlarına baxırıq. Dağlar, yerlər, göylər, insanlar, hamısı Allahın göstəricisidir. Allahın xaliq adının təcəllasıdır. Və necə ki Allah təbarəkə və təala özünün mərhəmətli olduğunu, rəhimli olduğunu göstəribdir. Ananın övlada olan məhəbbəti onun rəhmin göstəricisidir. Biz Allahın rəhimli olduğunu görmək üçün anamıza baxmaq da bəs edər. Amma bunların fövqündə Allah təbarəkə və təala daha gözəl sözlər deyir. Allahın mərhəməti hər şeyi bürüyübdür. Vasiət rəhmətuhu kullə şey. Allahın rəhməti hər şeyi bürüyüb. Amma bizə Allah rəhmətini göstərəcək bir insan da göstərir. Anamız olduğu kimi, bir çox insanlar olduğu kimi bizə rəhm eləyən göydə, yerdə vasitədir o rəhmi çatdırmaqda, o mərhəməti çatdırmaqda. Günəş özü şuasını çatdırmaqda bizə vasitədir. Amma rəhmətin üstündə bir rəhmət var. Allah Qur'an-ı Kerim'de Peygamber sallallahu aleyhi ve aleyhi vəsf edərkən belə deyir: "Vəma ərsəlnəkə illə rəhmətən lil aləmin." Ey Peygamberim, ey mənim Resulüm, biz səni bütün aləmlərə rəhmət göndərdik. Həqiqətən Peygamberimiz günəş üçün də rəhmətdir, yer üçün də rəhmətdir, mərhəmətdir. Allah təbarəkə və təala hədisi qüdsüdə buyurdu: "Ləvlak, ləma xələqtul əflak." Ey mənim Peygamberim, sən olmasaydın, mən varlıq aləmini yaratmazdım. Allah Peyğəmbər sallallahu aleyhi və aleyhi bütün aləmə rəhmət göndəribdi. Necə ki, Quran-ı Kerimdə buyurur, müminlərə rəhim olan Allahdır. Amma Allah eyni ilə Peyğəmbəri də özününlə bərabər səsləyir. Azizun aleyhi ma'anittum. Sizin çəkdiyiniz sıxıntılar Peyğəmbəri sıxır. Harisun aleykum. O sizi atanızdan, ananızdan da peşnədir. Bil müminin raufun rahim, o müminlərə raufdu və rahimdi. Baxın, Allah rahimdi, peyğəmbərini də rahim qərar verir. Allah təbarəkə və təalanın mərhəməti yeri göyü bürüyüb, amma o mərhəməti göstərəcək bizə həqiqətən vasitə göndərib, xəlifə göndərib, 124 min peyğəmbər göndərib, onların nuru, onların xatəmi, onların ən əfzəli və ən üstünü Peyğəmbərimiz Muhammed Peyğəmbərdir. Sallallahu aleyhi və aleyh. Peyğəmbərimizi Allah bütün bəşəriyyətə rəhmət göndərdi. Bütün aləmlərə Allah özünü vəsf edəndə Elhamdülillah Rabbil aləmin. Burada da deyir: "Və mə ərsəlnəkə illə rəhmətən lil aləmin." Aləmlərin Rəbbi Allahdır. Aləmlərə rəhmət Allah qərar verir. Muhammed Müstəfadır. Sallallahu aleyhi və aleyh. Ona görə əzizlər, Fatiha suresinin təfsiri, onu açıqlamaq, onu izah eləmək böyükdür. Rəhman adı həm bu dünyada, həm ahirətdə insanlara rəhm eləyir. Allah rəhm eləməsə biz su içə bilmərik. Allah rəhm etməsə biz bu kainatda nəfəs ala bilmərik. Bizi varlıq aləminə gətdi bu mərhəmətinin göstəricisi. Bizə danışmaq verib, göz verib, əl verib. Hər nimətini bizlərə veribdir. Və bugün həmd-i surəni canlı şəkildə yaşayanlar var. Allah deyib, Allah deyib yaşayanlar var. Bax, onları Allah bizə göstərdi. Həmd-i surəni canlı yaşayanları bizə göstərdi. İmam Hüseyn əleyhissəlam Kərbəlada həmd-i surəni yaşadı. O, hər bir hərəkətində rəhmanın göstəricisi oldu. Danışığında, rəftarında, Allah üçün hər şeyindən keçməkdə rəhmanın göstəricisi oldu. İmam Hüseyn əleyhissəlam Kərbəlada həmd-i surəni yaşadı. Bax, Allaha həmd etmək necə olar? Allahın adından başlamaq necə olar?
Əmr bi maruf və nəhyəz münkər, pis işlərdən çəkindirmək, yaxşı işlərə dəvət etmək necə olar? Bax, onu İmam Hüseyn əleyhissalam Kərbəlada göstərdi. Kərbəla Allahın mərhəmətinin təcəllasıdır. Hüseyn əleyhissalam olmasaydı, bugün İslamın ətrini görənməzdik. O gözəl İslamın iyini, biz qoxusunu görməzdik. O gözəllik bizə gəldi Əhl-i Beytin yolundan. Onlar şəhidlər verdilər. Bir-bir şəhid oldular imamlarımız bu haqq sözü çatdırmaqda. Rəhman və Rəhim olan Allahın adı ilə. Ad əlamətdir. Ad göstəricidir. Allahı necə ki ayələri, dağlar ayəsidir, qarışqa ayəsidir, səmalar ayəsidir. Necə hamısı ayə, ayə yəni nişanə isimdə qoyulur, ad da qoyulur tanıtmaq üçün. Allahın Rəhman adı Allaha göstərdiyi kimi onun göstəriciləri var. Necə ki xaliqdir, xaliqiyyətini, onun yaradıcılığını dağlar, insanlar, yer, göy göstərdiyi kimi onun mərhəmətinin də göstəriciləri var. Mərhəmətinin göstəricisi biri misal çəkdim anadır və bir çox insanlardır və eyni halda onların başında bütün aləmlərə rəhmət olan Peyğəmbərimiz Muhammed Mustafa və Əhl-i Beytidir, salamullahi aleyhi və cümayin. Rəhmanirrəhim. Rəhman dedik ki, həm bu dünyada, həm ahirətdə bütün insanlara, kafirlərə və möminlərə də rəhimdir. Amma Rəhim adı yalnız möminlərə xasdır. Allah Taala həmin mərhəmətini cənnətdə möminlərə bəxş edəcəkdir. Allah o mərhəməti yaşamağı bizlərə nəsib eləsin. Hər bir işinizdə Bismillahirrahmanirrahim deyin. Hansısa bir işin dalından gedirsiniz deyin Bismillahirrahmanirrahim. Ev tikdirirsiniz deyin Bismillahirrahmanirrahim. Döyüşə gedir əskərlərimiz desinlər Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adı ilə. Allaha söykənirsən, rəhimli olan Allah. Allah o biri adlarını da deyə bilərdi. Deyə bilərdi yaradan Allahın adı ilə. Deyə bilərdi qüdrətli olan Allahın adı ilə. Amma niyə görə mərhəmətli və rəhimli olan Allahın adı ilə? Niyə görə? Çünki Allah belədir. İnsan bağışlayanı sevir. İnsan ona məhəbbət və mərhəmət göstərəni sevir. Bax, Allah hər zaman göstərir bəndəsinə ki, mənəm rəhimli, mənəm rəhman, mənəm o mərhəməti göstərən. Ona görə də Allahın adından hər bir işi başlayın. Allah xəstələrimizə şəfa versin. İstəyirsən ki, xəstən şəfa tapsın, həmd-i surəni başın üstündə oxu. Allah bu həmd-i surənin hörmətinə şəfa verər. Nətər ki, Rasulullah buyurdu, hər bir şeyə şəfa verər həmd-i surə. Hətta ölünün üstündə oxusaz, ölü dirilsə, təəccüb etməyin. Bunu Rasulullah buyurdu. Təbii ki, Fatihə surəsini, həmdi, Quran-ı Kərimin ayələrini izah etmək, təfsir etmək biz kiçik bəndələrin vəzifəsi deyil. Belə deyək, haqqı deyil. Biz nə qədər danışsaq, nə qədər sözlər desək, sözümüzdə qüsurlar olar, danışığımızda qüsurlar olar. Allahın kəlamı əzəmətlidir. Onu şərh eləyən Peyğəmbərdir, onu şərh eləyən Əhl-i Beytidir. Mən sizin aranızda iki əmanəti qoyuram. İnni tarikum fikumus saqaleyn. İki əmanət. Kitab Allah və itrati əhl-i beyti. Allahın kitabını və özümə xas olan əhl-i beytimi, o məsum olanları sizin ananızda qoyuram. Bax, Quran-ı Kərimi oxuyarkən Bismillahirrahmanirrahim, evdən çıxarkən Bismillahirrahmanirrahim, hər bir işdə Bismillahirrahmanirrahim. Necə ki, Rasulullah buyurdu, kullu əmrin zibəlin ləm yubdə bi bismillah fəhuva əbtər. Hər bir mühüm iş Allahın adından başlamasa o sonsuz olar. Bu mənada ki, yarımçıq qalar. Həzrət Əmir Əl-Muminin Əli əleyhissalamdan bir hədisi sizlərin diqqətinə çatdırım. Həzrət buyurdu ki, Bismillahirrahmanirrahimin əsası Allahın ismindədir, Bismillah sözündədir. Quran-ı Kərimin əsası Fatihədir isə, Fatihənin əsası Bismillahirrahmanirrahimdir. Bütün elmlər Tövratda, İncildə, Furqanda, Zəburda, bütün kitablarda, səmavi kitablarda olan nə qədər hökmlər, nə qədər hikmətlər, nə qədər gözəlliklər var, hamısı Quran-ı Kərimin içindədir. Bunun da hamısı Bismillahın içindədir. Bismillahın da sirri isim kəlməsindədir, Allahın adındadır. O ismin də sirri, bütün bu deyək hikmətlər hamısı Bismillahın nöqtəsindədir, B hərfindədir. B hərfinin altındakı nöqtədədir. Əmir Əl-Müminin buyurdu ki, o nöqtə mənəm. Bismillahın altında olan nöqtə mənəm. Bu mənadakı nöqtə bir neçə məna var.
Əgər İslam dininin əsası budursa, Peyğəmbər sallallahu aleyhi və aleyhi nətər ki buyurdu, Əli və mən bir nəfəsik, bir canıq, bir ruhuq ayrı-ayrı bədəndə. Yəni, nübüvvətin davamı vilayətdir. Nübüvvətin davamı, peyğəmbərliyin davamı imamətdir. O nöqtə mənəm, çünki peyğəmbərlik başa çatmaz, əgər imamət olmasa. Və həmçinin nöqtə mənəm, nöqtə digərlərindən fərqləndirir. Yəni, hər bir şeyi haqqı batildən ayıran mənəm, altında, bə hərfinin altındakı nöqtə mənəm o mənada. Bə hərfinin altındakı nöqtə mənəm, yəni Həzrət Əli Aleyhisselam demək istəyir ki, incədir, çox kiçikdir, çox şeyləri böyütdülər, elmlərin hamısı bir nöqtə idi, amma onu çoxaltdılar. O nöqtə mənəm, bütün sirrlər məndədir deməkdir. Mən elmin şəhəriyəm, Peyğəmbər buyurdu, Əli Aleyhisselam onun qapısıdır, Ənə mədinətul ilm və aliyyum bəbuha. Həzrət Əli Aleyhisselam onun qapısıdır. Ona görə də bu hikmət, bu sirlər hamısı Həzrəti Əli Aleyhisselamda cəmi olubdur. Peyğəmbər salavatullah da özündən sonra bizə vəli, bizə imam, bizə hüccət ona görə Həzrəti Əli Aleyhisselamı göstəribdir. Göylərin yollarını mən, yerlərin yollarını mən göylərin yolundan daha yaxşı tanıyıram, Əmir Əli Müminin buyurdu. Nöqtənin, nöqtə bə hərfinin altındakı nöqtə mənəm, haqla batilə ayıram mənəm. Sirlər məndədir, fəzilətlər məndədir. Həzrət Əli Aleyhisselamın dəyəri, fəziləti çoxdur. Həzrət Əli Aleyhisselam onu bəyan eləmək istəyir. Allahın adlarını canlı yaşayanlar, Allahın mərhəmətini yaşadanlar, xəlifə nə deməkdir? Xəlifə odur ki, Allahı əvəz edən. Nə mənada? Allah deyil, Allahın göndərdiyi xəlifə, yəni Allahın elçisi, Allahın göndərdiyi, Allahın bizlər üçün seçdiyi, Allah cisim deyil, onun eyni yoxdur, onun uzunu yoxdur, onun forması yoxdur. Allah Taalana forma vermək olmaz, həddi, hüdudu yoxdur Allahın. Qul huvallahu əhəd, de Allah təkdir. Ona görə təkdir ki, Allahus samed, Allah ehtiyacsızdır. Bütün təklərin hamısının ehtiyacı var. Niyə görə ehtiyacsızdır? Ləm yəlid və ləm yulət, nə doğub, nə doğulub, heç bir şey ondan ayrılmayıb. O bəsitdir, mürəkkəb deyil. Allah sifətlərindən, Rəhman və Rəhim adından və digər sifətlərindən təşkil tapmayıb. Niyə belədir Allah? Vələm yəkul ləhu kufuvən əhəd. Çünki ona tay bərabər yoxdur. Allah vahiddir. Allahın cəmalını yaşadan o xəlifələrdir. İnsanlar nə tər ki Allah təbarəkə və təalanın yer kürəsində bəndələridir. Allahın lütfünü, qüdrətini bütün varlıq aləmi göstərir. Onun ən bariz nümunəsi Muhammed və Ali Muhammeddir sallallahu aleyhi və alihi əcma'in. Allah təbarəkə və Teala bizi əhl-i beytdən ayrı salmasın. Allah Teala bu xəlifələrin ardından getməyi, onları tanımağı, onlarla bir yerdə olmağı bizlərə nəsib etsin. Quran-ı Kerimdə Allah Rəhman və Rəhim adı ilə başladı. Sonra buyurur, Elhamdülillahi Rabbil aləmin. Şərhi genişdir. Elə Rəhman və Rəhim sözünü də izah eləmək genişdir. Onun mərhəmətindən danışmaq genişdir. Burada mərhəmət deyəndə nədir? Və rəhmətu rabbikə xayrun mimma yecma'un. Nə cəmi eləyirsiniz, nə toplayırsınız? Allahın bir mərhəməti sizin topladığınızdan xeyirdir. Allah bizə nəfəs veribdir, Allah bizə həyat veribdir. Bizim ölməyimiz də gözəldir. Bizim yaşamağımız da gözəldir. Allahın Rəhman olan bəndəsi o bəndədir ki, onun da qəlbində rəhim var. Allah burada bizə istəyir desin ki, mən rəhmanam və rəhiməm, sizlər də o cür olun. Mərhəmət göstərməyən, mərhəmət gözləməsin, Allahdan bağışlamaq istəməsin o adam ki, başqasını bağışlamır. Sən də mərhəmət göstər. Yaxınlarına, əzizlərinə, ətrafında olanlara mərhəmət göstər ki, Allah da sənə mərhəmət göstərsin. Rəhman və rəhim olan Allahın adıyla. Bu rəhməti genişdir. Allahın mərhəməti, lütfü sonsuzdur. Elhamdülillahi Rabbil aləmin. Bütün həmdlər, bütün sənalar ona məxsusdur. Nə qədər tərif desən, ona məxsusdur. Çünki odur Rəhman. Elhamdülillah, niyə görə bütün həmdlər ona məxsusdur? Rabbil aləmin, o aləmlərin Rəbbidir. Bütün varlıq aləminin xaliqi odur. Bax, bizə
Bugünkü gün her neyi verirse onun nimetidir. Ne verirse alemlerin Rabbidir, bəs deyən odur. Biz qəza və qədərimizdən razıyıq. Biz taleyimizdən razıyıq. Bizim ölməyimiz də mənalıdır, çünki Allaha bağlıyıq. Bizim yaşamağımız mənalıdır, çünki Allaha bağlıyıq. Bizim qəlbimizdə mərhəmət var, çünki Allaha bağlanmışıq. Əhl-i beytin ardından gedirik. Bizim qəlbimizdə nifrət olmaz. Düşmənə Allah düşməninə olar. Amma yenə də sevgi ilə, yenə də məhəbbət ilə. Nətər ki, İmam Hüseyin əleyhissalam Kərbəlada öz düşmənlərinə baxdı, ağladı. İmam Hüseyin əleyhissalamı sevənin qəlbi mərhəmətli olar. Onun gözləri yaşlı olar. Onun qəlbində sevgi olar. Bizim ruzimiz olsa da, deyəcəyik, Elhamdülillahi Rabbil Aləmin. Ruzimiz olmasa da, qolumuz kəsik olsa da, bizi Allah təbarəkə və təala xəlq eləyib, yarpaq xəlq eləsəydi nə olardı? Bizi daş yaratsaydı nə olardı? Allah bizi bəyəndi. Fətəbarək Allah əhsənul xaliqin dedi. Özünə əhsən dedi. Bizə bu gözəllikləri verdi. Ələm nəcəalləhu əydin. O mərhəmətin göstəricisi budur. Sizə iki göz vermədikmi? Mərhəmət göstərmədikmi? Ona görə Bismillahirrahmanirrahimi Elhamdülillahi Rabbil Aləmin sözünü həmişə dilinizdə deyin. Aləmlərin Rəbbinə həmd edin. Təbii ki, söhbət genişdir. Bir-bir inşallah fürsət düşdükcə Fatihə surəsini şərh eləməyə və onun izahını verməyə çalışacağım. Allah Taala xalqımızı bir-birinə mərhəmətli, məhəbbətli qərar versin. Bizi qəlbi şəfqətli qərar versin. Dünya və axirətdə bizi əhl-i beytdən ayrı salmasın. Və Allah Təbarəkə və Taala izzəti cəlalı xatirinə dünyanın hər bir yerində olan şəhidlərin ruhunu şad etsin. O cümlədən vətən uğrunda şəhid olan Azərbaycan xalqının da şəhidlərin ruhunu şad etsin. Bugünkü söhbətim bu qədər. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.